Hər kəs salam olsa kanalıma ilə xoş gəlmişsiniz. Bugün səhərdə yepyeni bir videoda qarşınızdayım. Dostlar, bu günləri və əvvəlcə videosunu çəkdiyim 06-nın ikinci videosudur. Yəni, Beamage Drive-də daha doğrusu ikinci videomdur. Əgər xoşunuza gəlirsə bu oyun, aşağıdan qeyd edə bilərsiniz. Mən də videolar çəkə bilərəm. Kanalımız yenidir, yəni onu demək istəyirəm ki, biraz dəstək ehtiyacımız var. Bugün BMG Drive-da VAZ 2106 oynayırıq. İçisi gördüyünüz kimi maşının bu vəziyyətdədir. Yəni, qıraqdan belə görsənir də. Bagajını da göstərim, bagajda heç nə yoxdur, amma yəni normal 06-nı yığıqlar. İçidə də gördüyünüz kimi də, yəni, bu vəziyyətdə. Köhnə rol, sonra kapotunu da göstərirəm. Burada bir dənə pioner var. Gördüyünüz kimi saat, sökdar, hər şey bu qədəm. Motorxanamız da gördüyünüz kimi bu şəkildə belə açılır. Belə açılır və yəni, siz də gördüyünüz kimi bu şəkildədir. Bu gün mexanika sürəcəyik. Ona görə realistik elədim. İndi ara qazı verək. Bugün özəlliklə bu trası seçdim, çünki trasda ara işləmək qəşəng olur. Yəni, buradan rüşmünü çəkib. Açdım, açdım. Hal aldı, çox qəşəng. Bəli dostlar, BMG Drive ölkəmizdə çox çəkilməyib. 2-3 dənə kanal var belə mən gördüyüm BMG Drive videoları çəkən 2-3 dənədir və hətta yəni, maksimum 1-2 dənədir yəni. Və istədim mən də yəni, BMG Drive çox qəşəng oyundur əslində yəni, bunu Azərbaycanda tanıtdırım plus da Azərbaycan stilin maşınlarda məsələn Azolov stilin maşınlarda hamısı var yəni. Bundan əlavə olaraq onu deyə bilərəm ki, yəni istədiyiniz maşınların modunu yükləyib burada oynaya bilərəm. Sağa keçirdim, amma nə isə. Daimə taq buradan, sola keçək. Hərəkət edirik. 4-də tutmur yax. Qabaq təkər qalxdı, yüngül var elə bir. Yol ver, yol ver. Bunlar biraz gec yol verir, onun birə iş... Bullə! Nəfs oldu ya! Nəfs oldu. Yəni, buradan uşun verək. Abirətin dala qaydaq. Nəsi, girək təzəmdə trasa. Rəhmə olun, solun azadla keçəyim. Yəni, burada iki təşəyə qaldırsaq slow motion-da. Ay, vay, vay. Aşşam, aşşam, vay, vay, vay. Burada maşın sürmək həqiqətən çox çətindir. Sabahla keçək. Yol verən həqiqətən. Yəni, burada da iki təşər. Qəşər. O patrolaza yollayacaq, o 100%. İndi qabaqdan görürsən, yol tapa biləyim. Həni ağır. Nəsə, bu maşın bıraxaq. Həqiqətən çox qəşəm maşındır. Adam sürdükcə sürmək istəyir. Gəl, bunu zaprafikada ilə bıraxaq. Dəyişək maşını. Dostlar, maşını dəyişdim, nə olanda götdüm. Yenə bir Azolov. Yəni, sağ olsun, modlar kim düzəlirsə, hamısında da Azolovu qoyurlar, yəni 4 dənə Azolov maşınım var, yəni sovet maşını. 4-də də Azolov şey var da, yəni siz gördüyünüz kimi bu şəkildədir 04-ün. Kapot açılmır, yoxsa kapotunu da göstərərdim. Yəni, gördüyünüz kimi bu şəkildə çox solidni 04. Bütün Azolovlarda da plyonka var, qrup plyonkadır.
Halbuki Azərbaycanda hazırlıqda ümumiyyətlə heç bir maşında qutu plyonka icazı yoxdur. Bundan iki təkər yoxlayaq. Ay, yox, baxmır bu. Bu iki təkərlik deyil də, bu ancaq zloj sürüşlərə görədir də baş üçdür. Mən gəldim, belə elədim, girdim aradan, gülvari sürüşsə heç olmaz. Yaxşı, nə oldu ya, amma elə signalı basın. Bizdə də qədə o signalda. Bəli dostlar, indi 07-im götdüm. Bunda azılıq var idi açıq, amma azılıqdan bezdim. Biraz zavod nətər qılda, yəni. Zavod nətər bıraxılsa, elə sürmək istəyirəm. Ayda, ABS yoxdur bir maşında. Tomuz vuran kimi sürüşür. Neyəsə, başımdan edim. Biraz FPS aşağı düşür buralarda. Həm şəhərin içində, həm də qrafikə fulldü deyə. Elimizdən də keçirik, yenə. SMS adab deyib ki, qanım verdi. Maşın dal çəkir deyə. Həqiqətən rahatdır da bundan. Uy, da. Beşey. Neyse dostlar, bugünkü videomuz bu qədər. Kanalıma da abunə deyilsinizsə, abunə olmağı unutmayın. Abunə olduqdan sonra artıq özünüz bilirsiniz, orada zımrov şərəsi falan. Onlar demirəm də, yəni jübilisiniz. Mən izlədiyiniz üçün təşəkkür edirəm dostlar. Yeni videolara qədər görüşənə dək. Sağ olun, salamat qalın.